sözlərinlə nətər deyə bilərsən? Komputeri ortaya atma. Sən öz futbolunu öyrənə deyə bilərsən. Yaşırsan, oynursan. İnşallah əsgərinə hava keçsən. Yaxşı deyil. Topu vurun, yerə vuracaq. Aa, hər səslərə bax. Bu oğlan da sözün deyəndir. Ya. Elə mi? Hadi yaxşı artık. Gel, oyna. Gel. Özümüzde. Yalan diyor. Özüne gülür. Ben burada hem məşk istəyəmiyəm. Hamd olsun Allah, məşk istəyəm. Ne kök edebilir? Yaşım özüne gülür. Onunla oynamadım. O ne et sen? Ne oynayın? Savaş ola. Dövüşen mi geçen vursun oynaya? Ne sen məsla? Dolar mı? Ama hamınızı ben gülür. Hamınızı. Bir tane sen cezalliyi göster. Tamam. Tamam. Koyun. O üzü bu izledi. Sen ben. Dəli qaqam, dəli. İndi istəyirsən bir məni çək. Qaqam, bir məni çək, alam bunu. Atıyorum qaqam. Sən at şöyle. Sən at şöyle qaqam, bir dəqiqə çək. Daha bir kasaniyə, daha bir kasaniyə bir dəqiqə. Şu məsiz orada. Qaqam, top çək, al da top. Tava qabağa, tava qabağa. Sən düz yerini tut, o yoksa şeye. Qaqam, şu məsiz orada qaqam. Bu da mənə. Mən seçiyorum. Michael Ove. Necə sənsin, bura? Cüzdəzəliniz alın göstər. Aradım ben cüzdəzəliniz.